Xarici İşlər Naziri Cavad Zərifin Türkiyəyə gözlənilən səfəri baş tutdu. Bugün səhər saatlarında təxminən yerli vaxtla 8:40-da Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu İranlı həmkarı Cavad Zərifi qəbul etdi və bu dəqiqədən sonra, yəni 8:40-dan sonra tərəflər arasında geniş bir görüş və müzakirələr başladı. Daha sonra planlaşdırıldığı kimi yerli saatla saat 11:15-də hər iki nazir mətbuat önünə çıxdı İstanbulda Dolmabahçe Sarayında və açıqlamalar etdi. Daha çox hansı məsələlər üzərində dayandıqlarını və hansı məsələlərin prioritet olduğunu açıqladılar. Qeyd edim ki, İran və Türkiyə xarici işlər nazirləri daha çox regionda baş verən hadisələri, eyni zamanda Suriyada baş verən hadisələri, təbii ki, bura Qarabağda son vəziyyət də daxildir ki, bütün bu məsələləri müzakirə etdilər və İranın xarici işlər nazirinin Türkiyədə olma məqsədindən biri həmçinin o idi ki, 3+3 formatında bir platformanın yaradılması təklif edilmişdi Azərbaycan və Türkiyə prezidentləri tərəfindən. Həmin bu platformanın yaradılması üçün əlverişli şəraiti öyrənmək üçün məhz İranın xarici işlər naziri Cavad Zərif Türkiyədən öncə Azərbaycana, sonra Ermənistana, Gürcüstana və Rusiya səfər etmişdi ki, bu səfər çərçivəsində də bu platformanın yaradılmasının nə dərəcədə mümkünlüyünü öyrənməyə çalışmışdı. Bax, o platformanın yaradılması üçün əlverişli şərait varmı, yoxmu, ümumiyyətlə reaksiyalar nədən ibarətdir? Bu məsələ müzakirə edildi. Dediyim kimi, Suriya məsələsi də müzakirə masasında idi ki, bununla da bağlı qısa açıqlamalar etdilər və mətbuat önünə keçən hər iki nazirin açıqlamalarından qısa başlıqları qeyd eləmək istəyirəm. 3+3 formatında əməkdaşlığın başlanması üçün İranlı həmkarım Cavad Zərif Türkiyədən öncə Azərbaycan, Gürcüstan və Ermənistanda rəsmi ziyarətdə oldu. Bu formatı müzakirə edildi. Biz də görüş zamanı nəticələri müzakirə etdik bu barədə. Mövlud Çavuşoğlu açıqlamasında qeyd etdi və bildirdi ki, Qafqazda sülh hər kəsin xeyrinə olacaq, amma bu sabitlikdən və sülhdən ən çox Ermənistan və Ermənistan xalqı yararlana biləcək ki, bu istiqamətdə də Ermənistanın konkret ciddi addımlar atmasını gözləyirik. Bunu da qeyd edeyim ki, Çavuşoğlu öz açıqlamasında vurguladı ki, Azərbaycan, Türkiyə və İran Xarici İşlər Nazirləri rəhbərlərinin görüşü keçiriləcək. Artıq bugündən etibarən bu görüş üçün hazırlıqlar tam sürətlə başlayıb. Cavad Zərif açıqlamasında elə bu məsələ ilə bağlı danışdı və dedi ki, Azərbaycan, İran, Türkiyə Xarici İşlər Nazirləri İranda görüşəcək və görüşün yeri məlum olsa da hələ ki tam olaraq vaxtı açıqlanmayıb və Cavad Zərif onu da qeyd elədi ki, iqtisadi əlaqələrin gücləndirilməsi önəmlidir. Tam olaraq bunu vurğuladı. Qafqazda bunun üçün əlverişli şərait yaranıb və mən hər zaman demişəm, keçmişi gələcəyə gedən bir yol kimi görməliyik və ticarət əlaqələrini köhnə günlərə qaytaracağıq. Bugün tranzit, ticarət və enerji məsələlərində əməkdaşlığı müzakirə etdik. Türk şirkətlərinin İranda olması bizim üçün çox vacibdir. Onu da qeyd edeyim ki, Türkiyənin prezidenti, yəni Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan yaxın günlərdə İrana səfər eləyəcək. Bu barədə də görüşdən sonra mətbuata edilən açıqlamada bildirildi. Daha sonra hansı məsələlər müzakirə edildi? Zərif bildirdi ki, atəşkəs iqtisadi əlaqələrin canlanmasına xidmət etməlidir ki, bununla da bağlı çox yaxın zamanda yenidən görüşmələr keçirilir. Az öncə dediyim kimi Azərbaycan, İran, Türkiyə Xarici İşlər Nazirləri arasında görüşün keçirilməsi planlaşdırılır İranda. Və sual-cavab bölümü var idi. Həmin sual-cavab bölümündə Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu bir neçə gün bundan öncə Nigeriya sahillərində dəniz quldurlarının hücumuna məruz qalan gəmidəki heyətin vəziyyəti ilə bağlı sualı cavablandırdı və bildirdi ki,
Bu istiqamətdə artıq müsbət nəticələr var və yaxın günlərdə bununla bağlı gözəl açıqlama olacaq. Əsas suallardan biri də onunla bağlı idi ki, Amerika Birləşmiş Ştatlarının yeni hökuməti ilə İran arasında əlaqələr necə qurulacaq, nüvə sözləşməsi var idi ki, bu sözləşməni Amerika tək tərəfli olaraq tərk etmişdi və İran tərəfi Biden hökumətinə bu məsələyə yenidən baxılması ilə bağlı bir ismarıç göndərmişdi. Bu məsələdə müzakirə edilən məsələlər sırasında idi. Belə Cavad Zərifin Türkiyəli həmkarı Mövlud Çavuşoğlu ilə görüşü başa çatdı. Saat 14:00-da Türkiyə saatı ilə Cavad Zərif məhz Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan tərəfindən qəbul ediləcək. Realizmini izləməkdə davam edəyim.